Bakıda Türkiyənin tanınmış filosofu Hakan Mengüç'ün seminarı keçirilib. Azərbaycan Türkiyə evi və Azərbaycan Türk Qadınlar Birliyi tərəfindən paytaxtımıza dəvət olunan Mengüç'ün seminarı Nizami Kino Mərkəzində baş tutub. Pozitiv düşüncə və Mövlana fəlsəfəsi adlı seminar 2 saat əhatə edib. Gecədə təşkilatçı Tənzilər Rüstəmxanlı, millət vəkili Sona Vəliyeva, iş adamları Məlahət Qurbanova, mədəniyyət və incəsənət nümayəndələri iştirak edib. Azərbaycanda Bakıda çox gözəl bir seminarımız olacaq. Seminar üçün gəldik. Sufizm və Mevlana fəlsəfəsi üzərinə bir seminar verəcəz. Güzel bir seminar olacak. Aynı zamanda iki gün sonra Azerbaycan'ın Cumhuriyeti'nin 100. yıl dönümü. Onu da şimdiden kutlamak istiyorum. İnanılmaz bir ilgi oldu. Daha biz duyurmaya başladığımız andan itibaren her gün mesajlar atılmaya başlandı. Yani Azerbaycan sevdi mi çok seviyormuş, onu gördük. Gerçekten sevgisi mükemmelmiş. Bizim esas məqsədimiz yine de Azerbaycan'da Ramazan bayramı, dünyada Ramazan bayramının qeyd olunması ve Azerbaycan Xalq Cumhuriyeti'nin 100 illiyinin qeyd olunmasıdır. Biz de istedik ki, öz üzvlerimize ve Azerbaycan həmvətənlərimize bir Ramazan hediyesi olsun Hakan Mengüc. Düşünürüm ki, bunu bacardık. Her birinizde teşekkür ederim. Hakan Mengüc'ün Azerbaycan'da izleyicilere daha çoxdur. Gənclər, yaşlı nesil ve bütün nesiller sevirler Hakan Mengüc'ü. Biz de bir monitoring apardık sosial şəbəkələrdə. Gördük ki, daha çox Azerbaycan'da Hakan Mengüc sevilir, istənilir. Maraqla qarşılanan seminarda Hakan Mengüc Mövlana fəlsəfəsindən söz açmaqla yanaşı nəyalətində məharətlərini də göstərib. Pozitiv keçən seminarın ardınca filosof sevənləri ilə xatirə şəkili çəkdirib. Səbuhi Vaqifoğlu, Elton Məmmədov, İnteras.